Hər vaxtınız xeyir olsun. Satışa yeni bir həyət evi çıxıb. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Ev 5 sot yarım torpaq sahəsində inşa olunub, 5 otaqdan ibarətdir. Sənədi kupçadır. Evin və torpağın ipoteka üçün də yararlıdır. Həyətdə hovuzda inşa olunub, besetkası və manqalnisi də var. Yerləşmə yeri Sabunçu rayon Məşdağa qəsəbəsi Vişnovka bağlarıdır. Evin də dörd bir tərəfinə keçid mümkündür. Yolu asfaltdır, həyət qapısı elektronludur. Qazlı suyu işığı da daimidir. Daxil olaq evə. Həyətdə bir neçə dekorativ ağaclar da əkilib. Daxil olaq evə. Bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Evin birinci mərtəbəsi və birinci mərtəbə ilə ikinci mərtəbənin ara kəsməsi də monolit betondur. Sol tərəfdə mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb. Yer üstü poldur, qonaq otağı. 5-ə 7-yə inşa olunub qonaq otağı. Sağ tərəfdə hamam və sanitar qovşaq. İkisi birlikdə. Və buradan da zirzəmisinə keçid var. Zirzəmisində rahat ayaq üstə gəzmək mümkündür. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbədə dəhliz, 4 yataq otağı, hamam sanitar qovşaq yerləşir. İkinci mərtəbənin dəhlizi. Eyvanı da var. Pol laminatdır. Sol tərəfdə hamam və sanitar qovşağı. Bir otaq. İkinci otaq. Üçüncü yataq otağı. Və dördüncü otaq. Ev qeyd etdiyim kimi yerləşir Sabunçu rayon Məşdağa qəsəbəsi Vişnovka bağlarında 5 sot yarım torpaq sahəsində inşa olunub. 2 mərtəbə 5 otaqdan ibarətdir. Sənədi kupçadır, mərtəbələr arası monolit betondur. Qiymət 280 min manat. Qiyməti yenidən qeyd edim, 280 min manat. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.